Siz harda qeyd yatmısınız? Burada sabunçuda. Siz də? Hə, hamınız. Hamınız. Mən dayanım. Siz səs verdiniz? Bəli. Siz harda qeyd yatmısınız? Biz Şəki qeyd yatmasınız da burada niyə səs verirsiniz? Milli Məclis seçkilər də seçki dairələri üzrə aparıldığı üçün həmin şəxslər yalnız bir seçki dairəsi ərazisindəki bir məntəqədən qeydiyyatdan çıxıb, həmin məntəqədə deyil, başqa bir məntəqədə gedib həmin səs vermə vəsiqəsi əsasına verə bilərlər. Fərz edək ki, şəxslərdən biri qeydiyyatda olduğu yerin yanında olan seçki məntəqəsində həmin gün səs verə bilmir. Həmin şəxs getməlidir, seçki məntəqəsindən qeydiyyatdan çıxma vəsiqəsi almalıdır və həmin seçki dairəsi, yəni 34 saylı Xətai 2-ci seçki dairəsinin ərazisində başqa bir seçki məntəqəsində gedib səs verə bilər. Lakin o 35 saylı Xətai 3-cü seçki dairəsinə və digər seçki dairələrinə həmin qeydiyyatdan çıxma vəsiqəsi əsasında səs verə bilməz.